Rusiya Federal Təhlükəsizlik Xidməti Wagner Hərbi Birləşməsinin rəhbəri Yevgeni Prigojin barəsində cinayət işi açıb. Bu barədə APA İnformasiya Agentliyi xəbər yayıb. Buna onun silahlı üsyana qalxmaq haqqında çağırışı səbəb olub. Prigojinin çağırış faktı ilə bağlı cinayət işi açılıb. Rusiya Milli Antiterror Komitəsindən bildirilib ki, Wagner'in rəhbərindən qanunsuz hərəkətləri dayandırmaq tələb edilib. Xatırladaq ki, Ukraynada aparılan müharibədə xüsusi fəallığı ilə seçilən Wagner Hərbi Birləşməsinin rəhbəri bəzi kütləvi informasiya vasitələrinə hazırda tabelində 25 min nəfərin olduğunu və hərbi birləşməsinin Rusiya qoşunları tərəfindən atəşə tutulduğunu və xeyli itki olduğunu açıqlayıb.